Paylaşmağı sevmir övladım. Mən nə etməliyəm? Evə qonaq gəlir, bütün oyuncaqlarını az qala yatağının altına, hansısa bir şkafa toplayır ki, gəlib oyuncaqlarına toxunulmasın. Və ya hətta nəsə bir şey alırıqsa, onu heç bacı qardaşı ilə belə paylaşmaq istəmir. Paylaşmaq sevməyən uşaqlar. Ümumiyyətlə, sizi maraqlandıran suallar varsa, şərh bölməsində aşağıda qeyd eləyə bilərsiniz və daha çox çoxluq olan valideynlərin suallarını mən də çalışıram cavablandırım və kiçik istiqamət vererek size praktik bilgiler, məlumatlar vererek yardımcı olmağa çalışıram. Ve paylaşmaqla bağlı hədsiz suallar çok gelir ki, hatta ben evladıma təzik edirəm ki, vermelisin. Həmin dəqiqə verir, 2-3 dəqiqədən sonra yenə gəlir uşağın əlindən alır. Uşaq ağlasa belə, uşaq gəlib xahiş etsə belə, onun için fərqi yoxdur. Mən çox utanıram. Mənim evladım niyə belədir? Paxıldır mı bu? Paxıllıqdır mı? Ümumiyyətlə uşaqlarda 3-6 yaş arası dönem, egosentrik dönem qeyd olunur ki, o dönem dünyanın mərkəzi uşaq özü bilir. Uşaq nəinki öz yaşayanlarını, hətta ana atasını, babasını, nənəsini belə heç kimlə paylaşmamağı daha çox üstün tutur. Hətta nənəsini digər nəvələrə paylaşmır. Ananı, atanı heç kim öpməsin. Hətta ana ata bir yerdə oturanda belə gəlib onların arasında otura bilir. Qardaşını aldığın hansısa bir şokolatı əlində görəndə deyir, o şokolatı mənə ver. Deyirsən ki, sənə də şokolatı almışsan da, deyir, yo, mən qardaşımın əlindəkini istəyirəm. Bu şəkildə paxıl dediyimiz dırnaq arası egosentrik davranışlar sərgilənir ki, 3-6 yaş arası uşaqlarda bunlar çox təsadüf olunur. Bunlar paxıllıq deyil, yəni paylaşmağı sadəcə biz övladımıza öyrətməmiz lazımdır və biraz anlayış göstərib bu dönəmin təbii bir hal olduğunu anlamalıyıq. 6-7 yaşından sonra isə artıq paylaşmağı yenə sevmirsə, buna egoizm dediyimiz uşaqda mənin doğru formalaşmamasının göstəricisidir. Amma 3-6, 3-7 yaşına qədər olan hallar isə, əgər ağır bir şiddət göstərimi yoxdursa, paylaşmağı istəməməsi çox təbii bir haldır. Xüsusən də evin tək uşaqları, illər sonra doğulan uşaqlar, hansısa xroniki xəstəliyi olub çox əzizlənən uşaqlar, evdə geniş ailədə yaşayan uşaqlar, yəni evdə nənə, baba, xala, dayı, bibi, bu tip, yəni geniş ailələrdə olan uşaqlarda evdə məsələn balaca uşaq yoxdur, hər kəs böyüdür, hər kəs onun nazını çəkir, hər zaman hər şey ona verilib deyə artıq düşünür ki, hər şey də mənim olmalıdır. Hətta getdiyi marketdə, mağazada belə insanı utandıra bilir. Xüsusən də belə uşaqlar öz əşyalarını paylaşmaqda çox-çox zorluq yaşayırlar. Yaxşı biz nə edək? O zaman biz valideyn çox zaman deyir ki, mən əlindən alıb verirəm o bir uşağa, deyirəm ki, vermən lazımdır, paylaşman lazımdır. O da evə gəlib qonaqsa, səninlə oynamalıdır. Bu şəkildə zorakı davranışlar sərgiləyə bilmərsiniz. El etsəz belə zaten 1-2 dəqiqədən sonra sizin gözünüz yayınanda, söhbətə başınız qarşılandan sonra yenə dava başlayacaq və yenə oyuncaqları alacaq o uşaqların əlindən və ya nə edəcək? Uşaqlar gəlməmişdən öncə qaçıb bütün oyuncaqlarını, özünə aid əşyaları qoyacaq. Və bəzən uşaqlarda bu irəli yaşlarda da mənim əşyalarıma toxunmasın, hətta gələnmi yeri dəyişib, bu şəkildə belə bacı-qardaş davaları çox kəskin şəkildə özünü göstərir. Qeyd etdiyim kimi 6-7 yaşına qədər bu təbiidir. 6-7 yaşından sonra isə olan hallar patoloji hal qiymətləndirilə bilir. Və belə situasiyada mütləq şəkildə uşaqla bir yerdə oynamağı təklif edin. Çünki çox zaman bu paylaşmağı sevməyən uşaqlar tək oynadıqlarına görə paralel oyunlar, yəni birlikdə oyunlar oynamağı bacarmır. Məsələn, bir gəlinciyi var, hər zaman o gəlincini yedizdirir, yatızdırır, ona baxım göstərir. Həmişə bu gəlinci ilə bu şəkildə oynadıldığını düşünür. Anlamır ki, o gəlinci ikisinin də oyuncağı ola bilər, ikisi də bir yerdə oynaya bilər. Bunun üçün də siz ona bu paralel oyun oynamaqda kömək edin. Bir gəlincin üstündə dava düşürsə, gəlin bir yerdə oynayaq. Məsəl üçün, sən gəlinciyin bacısı ol, sən də anası ol və bu şəkildə bir yerdə paralel oyun. Məsələn, ana gəldi, ikisini də yatızdırdı, həm gəlinciyi yatızdırsın, həm digər qızı yatızdırsın. Sən gəl onlara yemək hazırla. Sanki bir yerdə, gəlinci ilə bir yerdə oyun oynayaq. Gəlin paltarlarını dəyişək, əynini yemək evdə buladı, bir yerdə dəyişək. Bu şəkildə uşaqları oyuna dəvət edərək, onların bir yerdə oynaya biləcəyi ssenarilər hazırlayın. Düzdür, bəzən getdiyimiz qonaqlıqda bunun üçün zaman tapmaq çox çətindir. Amma istəyirsəniz ki, davaları azalsın və paylaşmağı öyrənsin, mütləq siz bunu birinci göstərməlisiniz. Düşünün, siz evə elə bir elektron cihaz almışsınız ki, onun istifadə qaydasını bilmirsiniz.
bilmirsiniz. Bu zaman biz ne edirik? Onun instruksiyasına, yəni baxırıq tərifinə necə istifadə eləmək lazımdır, öyrənirik. Və ya açıb internetdə baxıb video şəklində onu tətbiq edirik. Hər şey görərək öyrənilir. Bəlkə də bu uşaq heç vaxt paralel oyun görməyib. Hər zaman heç vaxt ətrafında yaşıtları ilə oynamağı anlamayıb. Tək uşaqlarda bu da hədsiz dərəcədə özünü çox göstərir. Və siz çalışın ki, paralel oyunlar oynamağı öyrənin. Bir də paylaşmağı sevməyən uşaqlar çox zaman anasında vasvasılıq və ya özündə vasvasılıq dediyimiz təmizkar uşaqlarda da ola bilir. Düşünür ki, əşyalarına toxunsa o çiklənər, xarab olar, qırılar, sınar. Çünki anası həmişə ona elə öyrədib. Daha səliqəli oyuncaqlarla oynamalısan, oyuncağın saçını açmamalısan, gəlinciyin saçını toxunma. Hər zaman bu şəkildə qadağalar qoyduğu və klişələndirdiyi, yəni şablonlaşdırdığı üçün uşaqlar həmin bu şablon fikirlərdən çıxa bilmir. Və belə hallar varsa, mütləq şəkildə niyə oynamadığını səbəbini deyin. Məsələn, əşyalarımı dağıdır, qırır, toxunmasın əşyalarıma deyirsə, demək ki, burada bir vasvasılıq, burada bir mükəmməlliyyətçi davranış var. Yox, sadəcə oynamasını istəmirəm, toxunmasın, yox, istəmirəm, o mənim oyuncağımdır deyirsə, demək ki, bu sadəcə paralel bir yerdə oyun oynamağı bilmir deməkdir. Bunları eləsəz düşünürəm ki, paylaşmağı zamanla öyrənəcək və hər zaman siz də onlara nələrsə paylaşmağı göstərin. Yemək bişirmişsiniz, ana səninlə yeməyini paylaşır, çünki sən onun balasısan. Və ya bugün çay özünüzə süzürsüz, deyirsən ki, balam sən də çay istəyirsən, mən öz çayımı sənlə paylaşa bilərəm. Paylaşmaq sözünü günlük sözlərinizdə, günlük işlərinizin içərisində çox istifadə edin ki, övladınızın da onunla nələrsə paylaşdığını, ətraf insanların onunla yatağımı paylaşıram. Bax, mən atayla yatağımı paylaşıram. Və ya bugün mənimlə yatırsam, mən səninlə bugün yatağımı paylaşıram. Və ya ana, bugün gəl məni nağıl danış, mən səninlə zamanımı paylaşıram. Paylaşmağı dilinizdən düşürməyin ki, paylaşmağın nə olduğunu öyrənsin və insan sevdikcə, hörmət qazanmaq üçün, dəyərli olmaq üçün paylaşmağı öyrənməyi öyrətməliyik. Bunun üçün də özümüzdə paylaşmağı bilməliyik.